uslar kimi süzmüşəm mən. Saf incilər düzmüşəm mən. Ürəyimi üzmüşəm mən. Siz qadamı alın. Dərd məlalın qocağında sönür isti ocağımda. Ağlım ömrüm bıçağında qaçır ayaq yalın. Qəmli könlüm düşüb xəstə, ruhum dözmür dar qəfəsdə, son laylamı son nəfəsdə, başım üstə çalın. Bir xanayam sökülmüşəm, sümbül edim tökülmüşəm, ah kəfənə bükülmüşəm, namazımı qılın. Haqdan gəlir söz dilimə, güvənmişəm öz elimə, o əbədi mənzilimə, elə yola salın. Mənsiz keçər aylar, illər, nəğmə qoşar şən könüllər, xatırlanar ötən günlər, xəyallara dalın indi, sağ salamat qalın indi.